Yeməklərin müasir şeflərin yeməkləri kimi dadlı olsun istəyirsən, onda sobadan başlayaq. Qarenyanın bu sobası müasir mətbəxlər üçün əvəzsizdir. Lakin sobanın funksiyalarını doğru bilmək daha önəmlidir. Bəzi təamları bişirən zaman onları öncədən isidilmiş sobaya qoymaq lazım gəlir. Məhz bu zaman sürətli qızdırma rejimi sənin köməyinə çatır. Bu rejim az xodda bişmə tələb edən yeməklər üçün nəzərdə tutulub. Yeməyin çölünü yandırmadan içini tamamilə bişirir. Air fry rejimi sağlam qidalanmaya əhəmiyyət verənlər üçün idealdır. Kartof qızartması, toyuq tikələri və ya tərəvəz çubuqlarını az yağla qızartmağı mümkün eləyir. Yəqin sənin də başına gəlib. Anan sənə zəng eləyir ki, əti soyuducudan çıxar, amma sən unudursan. Bax, bu funksiya sənin üçündür. Çünki bu rejim yeməyi həm tez, həm də sağlam şəkildə əritmək üçün nəzərdə tutulub. Bu sobanı xüsusi təmizləməyə də ehtiyac yoxdur. Öz-özünü təmizləyir. Bu rejim sobanın içində yığılmış yağ və kiri yüksək temperaturda asanlıqla çıxarır. Qidaları buxarda bişirmək üçün istifadə olunur. Buxarda bişən yeməyin dadı bir başqa olur. Toyuq və ya balıq kimi ətləri qril edərkən mükəmməldir. Bu rejimdə yeməyin hər iki tərəfinin bişirilməsi təmin olunur və nəticədə çölü xırtıldayan, içi isə şirəli qril əldə edilir.